Az önce müzakirə etdiyimiz məsələlərdən biri də Birləşmiş Ştatlarda keçmiş prezident Donald Tramp'un impeachment məsələsi idi ki, və e, söyləmişdi ki, bir dəfə də buna cəhd olunmuşdu, amma belə deyim, fiyasko oğurmuşdu. İndi isə yenidən gündəmdədir, çünki respublikaçılar və demokratlar qəhvə gəliblər ki, Trampı impeachmentə göndərsinlər. Bu barədə təklif edirəm ki, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin eksperti Fuad Çıraqovla danışaq və o bizə məlumat versin ki, daha doğrusu şərh etsin ki, əslində impeachment məsələsi e, reallaşa bilərmi? Hər vaxtınız xeyr olsun Fuad bəy. Salamlayırıq sizi. Hoş gördük. Sağ olun, təvəttür olsun, sabahınız xeyir. Ə bəli, məsələ A Buyurun, buyurun. Trump impeachment məsələ, impeachment məsələsi. Trump bu tarixindən yeganə prezidentdir ki, 2 iki, ikinci dəfə ha hakimiyyətdə olduğu 2 dəfə impeachment edilməyə cəhd edilir. 1-ci dəfə bu 2019-cu ildə ə, baş vermişdi. Ə, aşağı palata konqress onu impeachment edəmiş, lakin yuxarı senatda ə, bu ə, alınmamışdı o zaman. Ə, Ukrayna ilə bağlı məsələ qalma-qaldan bu doğmuşdu və <coughs> o zaman Trampa qarşı tam sürülmüş ki, o hakimiyyətdən sui-istifadə etməyəcək idi. Bu dəfə isə bu ilin əvvəlində yanvarın 6-sında biz hamımız yaxşı xatırlayırıq, Kapitoliya nümayişçilər hücum elədi. Bu isə və belə deyək, hakimiyyət orqanlarının fəaliyyəti iflic ə məyə müddətli flic oldu və bu ə, bu da trampa qarşı kütləvi ixtişaqlara təhrik maddəsi ilə bu dəfə ə, impeachment prosedurunun ə, başlanmasına səbəb oldu. İndi sual verilib ki, yanvarın 20-sindən artıq Tramp prezident deyil. Nə, nəyə görə ona impeachment ə, nə ehtiyac var? Tramp özü bir neçə dəfə bildiri bildirmişdi ki, əvvəl o keçərlinin noyabrında keçirilən seçkilərin nəticələrinə sonrakədə yanvarın 6-sına qədər belə də 7-sına qədər qəbul etməyi istəmirdi. Etiraz edirdi, seçkilərin saxtalaşdırdığını göstərirdi, özünün qalib olduğunu deyirdi. Ancaq yanvarın 6-sı 7-sindən sonra isə artıq başqa ritorika ilə çıxış elə, elədi ki, Bəs o yenidən ə, prezident kimi seçkilərdə iştirak edəcək və yəni ə, sakit durmayacaq. Və ə, müşahidəçilər də biz hamımız da gördük ki, Trampun əslində arxasında böyük kütlə var. Ə, böyük onun dəstəkçiləri var və ə, çox mümkündür ki, ki reallıq ki, 4 ildən sonra indi yaşlı insandır, sağlamlığı imkan versə, ə, yenidən ə, belə də siyasi yarışmada iştirak edəcək. Atramp şəxsiyyətcə də elə bir insandır ki, o təslim olmur. O bir neçə dəfə bankrot olub, amma yenidən yenə də gəlib milyarder olub. Və biz bu məddət ərzində görürük ki, bu Trump Trumpa qarşı prezident səlahiyyəti bitəndən sonra ki cünnlar və təzkliklər davam edir. Bu günlərdə Bayden, bilirsiniz ki, keçmiş prezidentlərin bir imtiyazı var. O da onlardan ibarətdir ki, keçmiş prezidentlərə xüsusi xidmət orqanlarının hazırladıqları dünya məsələləri ilə bağlı brifinqlər, hesabatlar verilir və onların hüququdur. Ancaq Bayden Trumpun bu hüququndan onu məhrum elədi və həm respublikaçılarının özü də demokratlar biyanaşı Baydenin hər hansısa bir formada siyasi hakimiyyətə qayıdışını istəmirlər. Ona görə də bax bucur onu cinayət əvvəlcə impeachment etməyə, daha sonra isə müxtəlif ona qarşı yəqin ki, ittihamlar da, cinayət ittihamları və təqsirlər də irəli sürüləcək. Biden administrasiyasının xarici siyasətə dair bəyanatları və xüsusilə də ötən gün ölkənin yeni dövlət katibinin verdiyi bəyanatlar dünyada xüsusilə Çinin özündə bir çaxtnaşmaya səbəb oldu. Çin Birləşmiş Ştatları milli təhlükəsizliyi üçün təhlükədir. Bu bəyanatı nəzərə alsaq, bundan sonra Amerika-Çin münasibətlərini necə proqnozlaşdırmaq olar? Aslında biz hamımız ə, belə fikirləşirik ki, yəni bizim yadımızda belə qaldı ki, ə, Trump dövründə Çin abış münasibətləri kəskinləşdi və bu bir ön həddə belə bir ön xəttə çıxdı. Aslında biz əgər yaxşı fikir versək, bu Obama dövründən baş ə, döv, Obama dövründən başlayıb ver, o onun Asiya strategiyası dönür Pivot to Asia ə kimi strategiyası var idi. Ondan başqa birsə hələ Obama dövründə Müdafiə Nazirliyinin və digər təhlükəsizlik orqanlarının hazırladıqları hesabatlarda 1 nömrəli number one rivalry düşmən hədəf kimi Çin göstərilirdi. Təbii ki, Obama-nın Çinə yanaşması, Çinin qarşısının alınması strategiyası olar containment deyirlər ə onun qarşısına alma strategiyası başqa cür idi. Tramp onu tamam başqa cür görürdü. Biri qlobal bazarların genişləndirilməsi ABŞ-in dominantlığı ilə nəzərdə tuturdu. Məsələn, Trans-Pasifik Sakit Okean ticarət bloku şərq biz şərq Qərbdə və Transatlantic Partnership. Bu da Avropa İttifaqı ilə belə Atlantik ticarət blokları ilə Çini iki tərəfdən ə, belə də qarşısını almaq bu Obamanın idi. Ancaq Tramp buna qarşı Çinin artıq iqtisadi, iqtisadi gücünə qarşı proteksionizmlə belə deyək, ə, cavab verməyə çalışdı. Ə bu bu fərqli yanaşmalardan aslı olmayaraq bir mənalı şəkildə həm hər hamanlayır ki, ABŞ-in ən əsası rəqibi ə, ə, qlobal media sədə hər mənada ə, Çindir. Yəni burada heç bir ə, yenilik ə, yoxdur. Blinkenin dövlət katibi Blinkenin də belə deyək, ə, açıqlamalarında hər hansısa bir yenilik yoxdur. Əksinə, ə, bu mübarizə, bu qarşıdurma artıq xətt ilə inkişaf edəcək və bu mübarizədən, qarşıdurmadan eyni zamanda bizim regionda kənarda qala bilməyəcək. Kürələri, çox sağ olun Fuad bəy, ətraflı məlumata və şərhinizə görə minnətdarıq sizə.